Selam hürmetli maktab izleyicileri. Bugün size Güven'in 27 Fevral 2022 yıl tarihinde 9. sınıflar için geçirdiği buraxılış sınavına düşmüş İngiliz dil suallarının izahını təqdim edeceğim. Listening sualları ile başlayırıq. Evvelce listening'in metni ile tanışılıq, daha sonra suallara baxaq. Listening ümumiyyə country western musiqisi haqqındadır. Ve burada gördüğünüz listening metni ola bilsin ki, bir qədər uzundur ve sınava da çok yayın ki, bunu bir qədər qısaldıb. Baxaq. Country Western music is very old. Country Western musikisi çok köhnedir, qədimdir. It came from the United States, Canada, Ireland and Great Britain. O, deməli, Birleşmiş Ştatlardan, Kanada'dan, İrlandiya'dan ve Büyük Britanya'dan gelmiştir. Country Western music is a mixture of music from all of these places. Country Western musikisi bütün bu yerlerden olan musiklerin bir növ karşılığıdır, vəhdətidir. In the American West, cowboys had to take care of the cattle. Qərbi Amerika'da cowboylar öz malqaralarının qayğısına qalmalı idilər. They had to watch them all day and all night because the cattle were nervous and sometimes run away. Onlar gərək bütün gecə və gündüz həmin bu malqaraya baxaydılar, çünki malqara əsəbi idi və bəzən qaçıb gedə bilirdi. A cowboy's life was lonely and dangerous. Cowboy'un hayatı tənha ve tehlikeliydi. When he was alone in the desert with the cattle, he drank strong coffee with lots of caffeine to stay awake at night. O, deməli, öz malqarasıyla birlikte səhrada yalnız olduqda, tənha olduqda, güclü, deməli, içerisinde çoxlu kafein olan güclü bir kofe içirdi ki, gece vaxtı ayıq qalsın. He also sang music to the cattle to calm them. O həmçinin malqara üçün mahnı da oxuyurdu ki, onları sakitləşdirsin. He sang about the stars and the moon, about his family and his friends. Kabullar deməli, ay və ulduzlar, ailə və dostlar haqqında oxuyurdular. Və malqara da buna qulaq asırdı və yatmağa gedirdi. They didn't run away if he sang beautiful, peaceful music. Eğer kabı gözəl, sakitləşdirici bir musiqi ifadə edirsə, onda malqara qaçıb getmirdi. Kabaylar həmçinin bu musiqini şəhərə gedərkən rahatlamaq və yaxşı vaxt keçirmək üçün də deməli, ifadə edirlər. Sometimes they played either guitar or harmonics. Onlar bəzən gitara və ya qarmon çalırdılar. Later they used violins and other instruments. Sonralarsa onlar skripkadan ve diğer instrumentlerden istifadə ettiler. Amerika'nın cənubunda çox insanlar İrlandiya'dan, Şotlandiya'dan ve İngiltere'den gelmişler. Diğer insanlar ise Fransız Kanadasından gelmişler. Onların da onlar da özlerinin musiqi növünden zövq alırdılar. Onlar gitaralardan, daha sonra skripkalardan, qarmonlardan da istifadə edirdiler. Həmçinin öz evlerinden müəyyən instrumentler əlavə etmişler. Bura məsələn, butulkalar, konserv qutuları, qaşıqlar. When they visited their friends and families on holidays like Thanksgiving, they usually sang and played country music. Thanksgiving şükranlıq günü deməkdir. Onlar da bayram kimi qeyd olunur. Onlar öz dostlarını və ailələrini bayramlarda, məsələn, şükranlıq bayramında deməli, onlara baş çəkərkən, ziyarət edərkən həmin bu country musiqisini oxurdular və çalırdılar. Country Western music describes life. Country Western musiqisi həyatı təsvir edir. O, sevgi, iş, ev və pul barəsində danışır. Dostlar, düşmənlər, yük maşınları, şoselər, fermalar, məhsullar barəsində danışır. People in many parts of the world like country western music because everyone knows something about these ideas. Dünyanın birçok ölkələrindəki insanlar country western musikisini sevirlər, çünki hər kəs bu ideyalar, bu fikirlərlə bağlı müəyyən şeylər bilir. Also, many country western fans wear western clothes and dance together to western music. Həmçinin birçok country western musiqi fanatları həmin o qərb paltarlarını geyinirlər və bu musiqinin sədaları altında rəqs edirlər və dünyada bu musiqini ifadə edən bu musiqi ilə bağlı performans göstərən bir çox
gruplar vardır. Ve burada da həmin o müğənnilərin adları verilmiştir. İndi isə suallara baxaq. Mətn əsasən nə haqqındadır? Şükranlıq bayramı deyil, Qərbi Amerika deyil, Kovboyun ailəsi deyil, Amerikanın cənubu haqqında da deyil. Düzgün cavablar Y bəndi, yəni country western musiqisi barəsindədir. Yanlışları soruşur, hansı verilmir? Christmas Holiday. Bu mətndə ümumiyyətlə Christmas Holiday'in adı çəkilməyib. Bir dənə Thanksgiving bayramının adı çəkilib. Ona görə, yəni bu verilməyib mətndə. Visiting art galleries, incəsənət qalereyalarına getmək belə bir şey ümumiyyətlə verilməyib. Düzgün cavabımız 1-2 C olar. Deməli, country musiqisinin çalınması barəsində verilib. Amerikanın şimalındakı insanlar barəsində. Burada birbaşa olaraq Amerikanın şimalı yazılmayıb. Amma deməli, burada Amerikanın qərbi verilib. Daha sonra Amerikanın cənubu verilib. Burada deyir ki, bu cümlədə Amerikanın cənubunda insanlar İrlandiyadan, Şotlandiyadan ve İngiltere'den gelirler. Diğer insanlar deyəndə, baxın burada, diğer insanlar. Çox yəni ki, Amerikanın şimalını nəzərdə tutur. Yəni, Amerikanın şimalındakılar isə Fransız Kanadasından gelirler. Yəni, belə bir nəticə çıxarmaq olur. Ona görə, yəni ki, yəni, bu da belə çıxır ki, mətnində verilib. Düzgün cavabımız 1-2 C bəndi. Amerikanın cənubunda insanlar hansı musiqi aletlərini çalırdılar? Mətnə baxsaq, deməli, burada yazılıb ki, deməli, gitara və qarmon çalırdılar. Daha sonra gitara, deməli, qarmon və skripka çalırdılar. Piyano və drum, bunların ümumiyyətlə adı çəkilmir. Düzgün cavabımız olar 2-4. 2-4 D bəndi. Daha sonra Cowboy'un, deməli burada yanlış variantı soruşmuşsun. Cowboy's life was lonely and dangerous. Bu doğrudur. Həyatı tənha və təhlükəliydi. Country western music comes from Africa. Afrikadan gəlməyib. Deməli, it came from bu ölkələrdən gəlib. Qərb ölkələrindən gəlib, yəni Afrikadan gəlməyib. Ona görə bu variant yanlışdır. A cowboy didn't have to take care of the cattle. Cowboy lazım değildi ki, mal qaranın qaydına, doğrusu qayğısına qalsın, qeydinə qalsın. Bu da yanlış variantdır, tam əksinə. A cowboy sang music to the cattle to calm them. Dördüncü də doğrudur. Cowboy, demə, mal qaranı sakitləşdirmək üçün onlar üçün mahnı oxuyurdu. Düzgün cavabımız olar 2-3 C bəndi. Düzgünü soruşur bizden. Country western music is very modern. Hey, modern, müasir değil. Burada yazılır ki, very old, köhnədir. Ona göre A bəndi yanlışdır. The cattle never listened to the cowboy. Bir malqara heç vaxt cowboy qulaq asmırdı. Bu da yanlışdır. In American West, cowboys had to use pianos. Piyanolardan istifadə edirdilər. Bu da yanlışdır. Piyanonun ümumiyyətlə orada adı çəkilməyib. Bottles, cans and spoons are also used as instruments. Bu da instrument olmalıydı. Aha, düzgün cavabımız olar D bəndi. Yəni, butulkalar, konserv qutuları və qaşıqlardan da instrumentlər kimi istifadə olunurdu. Burada deməli, hansı cümlədə idi bu? Baxın, bu cümlədə idi. And spoons bu cümlədə qeyd olunub. They added instruments from their house. Düzgün cavabımız D olar. Many people in the American South came from Mexico. Amerikan cənubunda çoxları Meksikadan gelmişler. Hayır, Meksikadan gelmemişler. Deməli, Amerikan cənubunda, baxın bu ölkələrdən gelmişler. Şotlandiya, daha sonra İrlandiya ve İngiltere'de. Ona göre Y de yanlış. Düzgün cavabımız D bende. A cowboy drank strong coffee too. Niyə görə cowboy güclü kofe içirdi? Deməli, burada yazıp, he drank strong coffee with a lot of caffeine to stay awake at night. Yani gece vakti ayık kalmak için. Düzgün cevabımız olarak stay awake at night. Metni geçtim, metni de tercüme edin. Daha sonra sorulara bakalım. Pat Mora grew up in El Paso, Texas, near the border of the United States and Mexico. Pat Mora, Birleşmiş Ştatların ve Meksika'nın sərhədində El Paso'da, Texas'da anadan olmuştur. Sərhədinə yaxın bir yerdə. Her parents saw that she had a talent for her words, but Mora didn't write much in her childhood.
Onun valideynləri gördülər ki, onun sözlərinə görə gördülər ki, Mora'nın deməli istedadı var. Amma Mora uşaq ikən çox da yazmırdı. Both Mora's teachers and parents supported her talent. Onun həm müəllimləri, həm də valideynləri onun istedadını dəstəkləyirdilər. They influenced her love of poetry from a young age. Onlar onun şeiriyyata olan sevgisinə hələ gənc yaşlardan demə təsir etmişlər. Then when she was about 40 years old, Mora started to write poems and stories. Daha sonralar təxminən 40 yaşı olarkən Mora şeirlər və hikayələr yazmaya başlayır. Mora is proud to be both a Hispanic woman and an American. Hispanic bilirsiniz ki, Latin Amerikasında yaşayan əhaliyə Hispanik deyilir. Deməli, Mora həm İspan, həm İspan qadını, həm də Amerikalı olduğunu ilə fəxr edir. She writes in English but uses Spanish words in her stories and poems. O İngilizce yazır ama öz hikayelerinde ve şiirlerinde İspan sözlerinden de istifade edir. Events in many of her books take place in Southwestern United States. Onun demelim kitaplarındaki hikayelerin çoğu Birleşmiş Ştatların Cənub Qərbində baş verir. Mora likes to visit schools very much. Məktəblərə baş çəkməyi çox sevir. She also likes to share her great feeling of reading and learning new things which she calls bookish joy. Deməli, o həmçinin özünün oxumağa və yeni şeyləri öyrənməyə olan deməli, yeni şeyləri öyrənməyə qarşı olan möhtəşəm hisslərini paylaşmağı xoşlayır. Hansı ki, o bu hisslərini Bookjoy adlandırır. Yəni ki, bu book və enjoy sözlərinin birləşməsinə yaranmışdır və ya joy özü də şadlıq, sevinç deməkdir. Reading was always important to her, so she wants students to love reading too. Oxumaq həmişə onun üçün vacib olmuşdur. Ona görə bu şagirdlər də istəyir ki, oxumağı sevsinlər. Mora also helped to bring a Mexican tradition to the United States. Mora həmçinin bir Meksika ənənəsinin ABŞ-a gətirilməsinə kömək etmiştir. In 1996, she learned that April 30 is the day of the child in Mexico. 96-cı il, aprelin 30-unda öyrənir ki, Meksikada, darısı 1996-cı ildə o öyrənir ki, deməli, aprelin 30-u Meksikada uşaq günü kimi qeyd edilir. In the United States, Mora linked this day to children's books and reading. ABŞ-da isə Mora bu günü uşaqların kitabları və oxumaq ilə əlaqələndirir. Now libraries and schools in 15 states celebrate this day thanks to her hard work. Hal-hazırda deməli ABŞ-dakı 15 ştat deməli ABŞ-dakı 15 ştatdakı kitabxanalar və məktəblər bu günü qeyd edirlər onun demək çalışqanlığına görə daha sonra. Sometimes Mora hopes to bring this day of book joy to everyone in the country. Mora demək ümid edir ki, bir gün o həmin bu book joy hissini, book joy gününü bütün dünyaya darsın, bütün ölkəyə yayacaq. The passages mainly about Mora'nın kitablarından biri değil, The Life of a Female Author. Yəni bir qadın müəllif haqqındadır. Hansı ki adı da Mora'dır. B bəndi doğru cavabdır. How Mora started to write. Bu deyil, Mora yazmağa necə başladı? Çünki burada deyir ki, 40 yaş olanda yazmağa başladı. Amma dəqiq necə başlayıb, bunun haqqında məlumat yoxdur. Həm də burada bir qədər məlumat verilib birinci abzasda. Amma digər abzaslarda, görürsünüz ki, mətnin böyük bir hissəsində onun necə yazmağa başlamasından danışılmır. Ona görə C bəndi yanlışdır. Niyə görə məktəbləri baş çəkməyi xoşlayır? Mətn bu haqda deyil. Moran ilk kitabı necə nəşr olunmuşdu? Belə bir şey də qeyd edilməyib burada. Moran ilk kitab barəsində heç bir şey yazılmayıb. Abzas 3-dən hansı söz verilmiş mənaya uyğundur? To divide food, money, etc. and give part of it to someone else. Yeməyi, pulu vəsait şeyləri bölüşdürmək və bir hissəsini başqasına vermək. Bu da təbii ki paylaşmaq, bölüşmək sözüdür. Bu üçüncü abzasda share sözüdür. Düzgün cavabımız olarak share.
Baş çəkmək deyil, gətirmək deyil, ümid etmək deyil, qeyd etmək de deyil. Doğruları soruşur bizdən. Moore uses both English and Spanish words in our stories. Bəli, bu doğrudur. Həm ingilis, həm də ispan sözlərindən istifadə edir. Öz hekayələrində burada yazılıb. Deməli, hər ikisindən istifadə edir. Moore started writing songs when she was 40 years old. 40 yaş olanda mahnı yazmaya başlamayıb. Şiir veya hekaye yazmaya başlayıb. Moore wants students to love reading. Üç de doğrudur. Moore istiyor ki şagirdler oxumağı sevsinler. Düzgün cevabımız olarak 1-3. Yebendi. Mora El Paso, Meksika'da büyümüştür. Bu da yanlıştı. Deməli, United States ve Meksika'nın bu ikisinin sərhədində büyümüştü. Yani sırf biz Meksika'da büyümüştür deyə bilmərik. Daha sonra Z mətnində nəyə aiddir? Baxaq. Burada yazılıb. Baxın, Z sözüdür bu. Altından xətt çəkilmiş söz. Both Mora's teachers and parents supported her talent. Mora'nın həm müəllimləri, həm də valideynləri onun istedadını dəstəklədilər. They influenced her love of poetry from a young age. Çox gənc yaşlarından onun deməli, şeiriyyata olan sevgisinə təsir ediblər. Kim təsir edib? Təbii ki, əvvəlki cümlədən görünür ki, müəllimləri və valideynləri. Düzgün cavabımız da olar, deməli, müəllimləri və valideynləri. Kitabxanalar və məktəblər deyil, uşaq kitabları deyil, stories and poems, hekayələr və şeirlər deyil, 15 ştatlı deyil. Düzgün cavab şey bəndi. How did Mora's parents discover her talent? Necə oldu ki, onun istedadını valideynləri üzə çıxardılar? Burada baxın yazılıb. Her parents saw that she had a talent for her words. Yəni, onun sözlərinə görə bu nəticəyə gəlmişdilər. Yəni, bu cümlədə yazılıb. Burada da olar. From her words. Yazısına görə deyil, çünki orada yazılıb ki, uşaqlığında çox yazı yazmırdı. Hələ şeirlə hekayə də yazmırdı. 40 yaşında yazmağa başlamışdı. Davranış da deyil, oxumağına görə də deyil. Düzgün cavab A-dır. Events in many of Mora's books. Deyir ki, Mora'nın kitabındakı hadisələrin çoxluğu cümləni tamamlamalıyıq öz sözlərimizlə. Öz sözlərinizlə tamamlamasanız 0 bal alırsınız. Baxaq. Deməli, Events in many of her books take place in Southwestern United States. Bu cümleyi yazmalısın. Yani onun kitabındaki hadiselerin çoğu Birleşmiş Ştatların cənub qərbində baş verirdi. Take place sözünün yerine happen yazabilirsiniz ve occur yazabilirsiniz. Daha sonra burada Southwestern United States bu şekilde saxlayabilirsiniz. Bence burada Southwestern part of Amerika'da yazabilirsiniz. United States'in aslında Amerika part of'una yazabilirsiniz. Daha sonra in the southwest region of the United States yani United States sözünü bu şekilde kısa da yazabilirsiniz. Amerika'da yazabilirsiniz. Daha sonra oradaki take place sözünde happen veya occur sözleriyle əvəz edebilirsiniz. Metinde hansı söz bu help, kömək etmək sözünden daha uygun gelir? Bu da deməli, burada verilmiş supported sözüdür. Dəstək olmaq. Düzgün cavabımız olar support. Daha sonra. Why does Mora want students to love reading too? Deməli, burada aslında demir ki, öz sözlerine yaz. Ona göre öz sözlerinizi yazmaya da bilirsiniz. Ben de burada öz sözlerine yazmışam. Siz yani oradakini köşe de bilirsiniz. Çünkü burada demir. Öz sözlerinizi yazın. Niye göre Mora istiyor ki, uşaqlar da oxumağı sevsinler. Bu da burada yazılıb. Reading was always important to her. Bu cümlədir. Reading, oxumaq onun için həmişə vacib olub. Ona göre de o istəyir ki, uşaqlar da oxumağı sevsinler. Bu cümləni mən bir qədər dəyişib yazdım. Çünki yani important sözünün yerine orada valuable yazabilirsin. Necessary, essential. Daha sonra valued reading, oxumağa dəyər verdi vs. Bu şekilde yazabilirsin. Necessary, essential da hər ikisi de Important sözünün sinonimidir. Hər ikisi vacib deməkdir. Ama yani burada vacib değildi ki siz yani öz sözlerinizi yazasınız şərtdə demədiyi üçün. There is a large amount of water covering an area that is usually dry. Quru bir ərazini deməli, basan, örtən çoxlu miqdarda suya nə deyilir? Təbii ki, külək deyilmir, ada deyilmir, od deyilmir.
Lightning şimşek yıldırımda değil, düzgün cavlar cebinde. Flood yani daşkın değildir. Yangtze is biggest river in China. Bu görsü ki üstünlüğü derecesinde işlenmişte üstünlüğü derecesinde olan sifətdən əvvəl biz D artiklı işlədirik. Daha sonra çay adlarından əvvəl də həmişə D artiklı işlənir. Düzgün cavab E bəndir. A cold water, water salmon ismi olduğu için E artiklı işlədə bilmərik. Mice, mouse, yəni sıçan sözünün cəmi, sıçanlar olduğu için mice. E artiklı işlədə bilmərik. Furniture sayılabilmeyen isimdir. Ondan qabaq E artiklı işlədə bilmərik. An university student. Student sayılabilen isimdir. Bəli, artikl işlətməliyik qabağında. Amma, da student sayılabilen isimdir. Amma burada university nə ilə başlayır? Samitlə oxunur. Düzdür, U sait kimi görünür. Amma tələffüzünə fikir verməlisiniz. University. Ona görə burada E olmalıydı. A university student olmalıydı. C'de yanlışdır. An unexpected journey. Y bəndi tamamilə doğrudur. Bunu yanınızda saxlayın ki, journey bir de travel var. Her iki seyahat demeli. Journey sayılabilen isimdir. Ama travel sayılabilmeyen isimdir. Yani journey sayılabilir. Ondan qabaq biz E artıklı işlədə bilərik. There was food in the fridge. It was nearly empty. İkinci cümləyə fikir verməlisiniz. Deyir ki, o demək olar ki, boş idi. Boş idisə, daha sonra burada food'a baxaq. Food. Food sayılabilmeyen isimdir. Few, many işlədə bilməliyik. A lot, deməli, bu few ilə many hər ikisi sayılabilen isimlerle işlenir. Ona göre bunlar çıxır. Qaldı A, C, D variantları. Baxın burada A ilə D de çıxır. Niyə görə? Bunların ikisi de eyni mənanı verir. Birincisi hər ikisi çox deməkdir. Yəni buradan görünür ki, iki cavab olmaz ki. Digər tərəfdən də deməli soyuducu boş olduğu için onun içərisində deyə bilmərik ki, çox yemək var idi. Az yemək var idi. Çox az yemək var idi. Ona görə də biz deyirik ki, o boş. Düzgün cavabımız C bəndi. This is I've ever read. Ever gördüyümüz cümlelerde biz mütləq sifətin üstünlüyü dərəcəsini işlətməliyik. Bu mənim indiyə qədər oxuduğum ən pis kitabdır. Veya ən yaxşı kitabdır bu şəkildə. Ona görə üstünlüyü dərəcələrini seçməyi müqayisəni çıxırıq. Müqayisə dərəcələrini çıxdıq. Daha sonra qaldı B, C, Y variantları. Ümumiyyətlə, üstünlük dərəcəsində olan sifətdən əvvəl D artiklı işlənməlidir mütləq. Ona görə düzgün cavabınız olur B bəndi. Bu mənim indiyə qədər oxuduğum ən pis kitabdır. Oras is famous not only for architecture but also for deyir ki, Odessa təkcə öz arxitekturası deyil, həmçinin özünün dənizi ilə də məşhurdur. Burada yazacağımız sözlər yəli halda olmalıdır. Çünki bunlardan sonra görürsünüz ki, isim gəlir. Həm də cümlədə xəbər olduğu üçün bizim digər bir xəbərə ihtiyacımız yoxdur. Yəni burada it is yazmağına ihtiyac yoxdur. Düzgün cavabımız olar A bəndi. Hər ikisi demək it onun deməkdir, özünün deməkdir. Yəni yiyəlik halda olan əvəzli işləndir. Daha sonra this is the house I was born in. House deməli cansız bir isimdir. Biz bundan who işlədə bilmərik. Who'ları çıxırıq. Who çünki kim deməkdir? Şəxs işlənir. Daha sonra what da işlədə bilmərik. Çünki isim gələndə biz what işlətmirik. Ona görə B də yanlışdır. Bir dənə qaldı Y variantı. This is the house which I was born in. Bu evdir. Hansındakı mən doğulmuşam. Veya bu mənim doğulduğum evdir. Daha sonra 77. George Washington was born Virginia 1732. Bilirsiniz ki, il adlarından əvvəl həmişə, illərdən əvvəl həmişə in işlənir. İn olmayanları çıxar ikinci tərəfdən. Qaldı anancı və haradasa doğulmaq deyəndə bu da born in şəklində işlənir. Düzgün cavabımız olaraq A bəndi. George Washington 1732-ci ildə Virginia'da anadan olmuşdur. Daha sonra My friend leaves the office at 6 o'clock. Leave fiili. Bunu yadınızda saxlayın ki, leave fiili ya heç bir söz önüyle işlənmir veya işləndikdə də for ilə işlənir. Eğer bir yeri tərk etmək deyilirsə, məsələn burada olduğum gibi. Bu nə deməkdir? Mənim dostum ofisi saat 6'da tərk etdi. Bir yeri tərk etmək dedikdə orada heç bir sözünü işlənmir. Yəni bunu yadınızda saxlayın. Əgər hər hansı bir yerə getmək deyilirsə, məsələn, my friend lives for London. Belə desəm, yəni for ilə işlətsəm, lives for London. Onda mənim dostum
London'a yola düşür demeydi. Yani London için gelir. London'a gelir böyle değil. Yani live fiili ya fornen işlenir ya da hiçbir sözleriyle işlenir. Bunu yadınızda saklayın. Burada for verilmediği için görürüz ki for verilmeyip ona göre düzgün cevabımız olarak B'den. Bel olduğu da terk etmeye manasını verir. Hiç ne olmadı da. For olduğu da ise harası yola düşmeye manasını verir. And two armchairs in our living room. Bu sual demeli müptəda haber uzlaşması bəhsinə aiddir. Buna fikir verməlisiniz ki, there are tipli cümlelerden. Burada verilmişti there are ifadeleri. İlk yani özünden sonra gelen ilk isimle uzlaşır. Yani burada gördüğümüz isimlerde diğerine fikir vermiyor. Buradaki isim tekdedir. Demek ki biz de bunu tekde işletmeyi there is there are. Düzgün cevabımız olarak 1, 3, C bendi. Yani burada fərq yoktu. Bundan sonra görürsünüz cem gelmişti veya tek de gelirler vesaire. Özüne en yakın olan isim. Tekdirse haberde tek de olacak. Cemdirse haberde cem de olacak. Söhbet burada diğer cümlelerden gelmez. There is there are tipli cümlelerden gelir. I bring deme. I it back to you. If bir iki if olan tarafta biz geleceği zaman işletmiyor. Geleceği zamanları çıkarır daha sonra. B'ye baksa burada geçmiş zamandan geleceği zaman verilip bunlar hiç vakit uzlaşmıyor. Burada olardı ki if I found your ring, I would olardı mesela. I would give it back to you. Bu şekilde olabilirdi. Dolayısıyla if I find your ring, I shall give it back to you. D bende tamamen doğrudur. Eğer ben senin yüzüğünü tapsam onu sana geri vereceğim. Yani geleceği zamanda indiki zaman birisi ki ekser alarda birbirinden uzlaşır ve if olan tarafta çoğu indiki sade zaman işlenir, diğer tarafta geleceği zaman. Hani bunu yani ki ezberden bilirsiniz. If I find your ring. Burada da indiki sade zaman işlenir, bir de geçmiş sade zaman. İndiki zaman ve geçmiş zaman hiç vakit cümle dahilinde birbirine uzlaşır. They in the pool at this time yesterday. Burada zaman zarfına görebilirsiniz ki geçmiş yani dünende baş vermiş her hansı bir konkret vaxtda baş vermiş bir hadisəni göstərir. Ona göre de burada onlar deməli, keçmiş, davam edici zaman işletmeli. Yani bu zaman zərflərinə fikir verin zamanların. Yani bunu kitabda da açıp bakabilirsiniz ki. Yani tekrar eləmiş olasınız ki. Yani her zamanla hansı zaman zərfləri işlenir. Zaman zərfini bilsəz, onu da zamanda asanlıkla tapabilirsiniz. Burada da keçmiş davam edici zaman they cəmdə olduğu için was işletebilmeli. Düzgün cevabımız olar A bəndi. Ve yesterday deyir, dünən. Tabii ki bu indiki devam edici zaman olmaz. İndiki zaman olmaz. Bu da indiki bitmiş zamandı. İndiki zamanlar olmaz. Y bendi geçmiş zamanda olmasına bakmayarak dediğim gibi bu hansı konkret hadise, yani konkret bir vaxta baş verdiği için biz geçmiş devam edici zamandan istifade edelim. Alex 100 tests since morning. Burada yine zaman zarfına fikir verilmezsiniz. Səhərdən bəri. Bu da bitmiş zaman. Zaman zarfıdır. Yani Alex səhərdən bəri 100 test yazdı. Düzgün cevabımız olar. Yox, have written olmaz. Burada Alex üçüncü şəxsin təkində olduğu için has written olar. Diğer variantlarda aydın ki yanlışdır. Daha sonra he finished his geography project yesterday. Yesterday'dir. Yani cümle keçmişdədir. Keçmişdədirsə baxaq, can deyə bilməliyik, could deyə bilərdik. Hadn't to yanlışdır, çünki have to modal fiilinin, görürsünüz ki, modal fiildir yazıb. Have to modal fiilinin keçmiş zamanı, eləcə sual və inkarı do, did, does hissəcə burada didn't have to olmalıydı. He had to finish his geography project yesterday. C bəndi tamamen doğrudur. O gerek, deməli, coğrafya layihəsini dünən bitirməliydi. Daha sonra burada must. Must da olmaz. Çünkü must'ın biz bilirik ki must indiki zamanda da onun keçmişini veya geleceği zamanını düzeltmek için biz have to'dan istifadə edirik. Burada didn't have to olmalıydı veya geleceği de demek istəyirsə will have to olmalıdır. Bu kimi düzeltirik? Yani could to. Could da heç vaxt özündən sonra to tələb etmir. Düzgün cevabımız C bəndi. He drive a car because he doesn't have a driving license.
Burada baha, he can't drive a car because he doesn't have a driving license. A bence tamamen doğrudur. Yani o maşını sürebilmez çünkü onun sürücülük vasıfkası yok. Able olmaz. Able'dan sonra mutlak burada to işlenmeliydi. Bu to be able to fail'di. Eyni kaydada bu da have to modal fiili olmalıdır. D de yanlıştı. Hasn't to. Bu da doesn't have to olmalıydı. Yanlıştı. Won't be able to olmalıydı. Burada da be'ni bırakıldı. Düzgün cevabımız A bendi. Daha sonra. Burada da make up a sentence. Cümle kurmak talep olunur. Demeli baxaq. Mozart's bir dakika. Mozart's life. This film is about Mozart's life. Bu şekilde olar. Bir dakika. Film. The film 4-3 olur. Düzgün cevabımız var D bendi. The film is about Mozart's life. Bu şekilde olur. Yani film Mozart'ın hayatı hakkındadır. Diğer varyantlara baksanız mesela burada 2-1 life is daha sonra about life is about the Mozart's film olmaz ki hayat Mozart'ın filmi hakkındadır olmaz. Demek film Mozart'ın hayatı hakkındadır. Bu şekilde olur. Diğer varyantlara da baksanız yani asanlığı inkar edebilirsiniz. Suallarla bu kadar. Eğer her hansı bir əlavə sualınız yaranarsa şərhlərdə bildirməyi unutmayın. İzlədiyiniz üçün teşekkürler.